Salam əziz izləyicilər, hər birinizə xoş gəltdik. Bu günlərin toyuq içalatının ürək, pötənə və ciyər bunların bişirmə, qovrulmasını hazırlayıram. Əvvəlcədən pötənəni, ciyəri, ürəyi yumuşaq, təmizlə, daha sonra qazanının içərisinə əlavə edib üzərinə su töküb qoyuruq yaxşıca qaynamağa. Qaynayan zaman üzərinə tuz əlavə etdik. Budur artıq bizim necə latımız qaynadı. Suyunu süzdük. Su buday suyudur. Bir tərəfdə bizə lazım deyil. Daha sonra kartof və soğan götürmüşəm. Daha sonra yağ, sazımızın içərisinə yağ əlavə edib kərəyağ. Ciyərimizi əlavə edirik sazın içərinə. Orda ciyərimiz sazın içərisində yaxşıca qovrulur. Qovrulandan sonra həmə soyduğum 4 ədəd soğanı doğrayıb əlavə etdim çiyərimizin sinə. Orda bir az soğan bişəndən sonra kartofları kub şəkildə doğrayıb kartofları da əlavə etdim. Bunlar hamısı bir yerdə qovrulanda üzərinə tuz əlavə edirik. Tuzla da yaxşıca qarışdırıb qovururuq. Daha sonra biraz bunlar qovrulanda sarı kök əlavə edirik hər tərəfinə. Sarı kökdə də bunlar yaxşıca qovrulurlar qarışdırırıq. Hər tərəfinə sarı kök ketsin. Bu həm gözəl dad verir, həm də rəngini gözəl edir. Budur artıq bizim saz yeməyimiz hazırdır. Çox ləzzətli oldu. Qıp qırmızı qızarıb bizim ciyərlərimiz, kartofumuz çox dadlıdır, çox ləzzətlidir. Sizlər də bucür hazırlayın. Toyuq ciyərindən çox ləzzətli bir şam yeməyi hazırlayın. Görürsüz, ciyərimiz necə qızarıbdı, qıp qırmızı. Bu da yağıdır. Çox dadlıdır. Görürsüz necə gözəldir. Əgər bəyənirsinizsə like edin, abunə değilsiz abunə olun, kanalımıza dəstək olmağı unutmayın. Əvvəlcədən izlədiyiniz üçün hər birinizə təşəkkür edirəm.